gelsin insanlar. Elden tutma da gelesin ömrün. Şen yaşa baka. Gelesin insanlar. Elden tutma da gelesin ömrün. Şen yaşa baka. Murat buyurun, eşi de sizi. Hidayet esin artisti. Onun tiyatro tecrübesi her nömrəsinde öz sözünü deyir. Ve sesinin gücü ayrı bir mövzudur. Musiqi zövqü bir başka bir meseledir. Ve bunun bir özel bir cəhəti var. Bu məqamın bir xüsusiyyəti var. Hidayet her defa səhnədə böyük sənətkarlara müraciət edərkən sözün ən yaxşı və təbii mənasında onları təqlid etməyə də çalışır. Biraz Freddy'dən gördük, biraz Rəşid'dən gördük. Çox istərdim ki, bu energetika, artistizm və təqlidin fonunda hidayəti itirməyək. Çox sağ olun. Brilliant xanım, sizin hidayətlə bağlı, xüsusən də bu nömrə ilə bağlı fikirləriniz necədir? Bilmirəm, Muradik ne üçün belə dedi, amma mən heç Rəşidi görmədim. Özünə məxsus çox belə səs tembri. İntonasiyalar var idi. Rəşid Beybutov. Yox, iş ondadır ki, indi qulaq o başqa bir şeydir, şuur altı düzgün, çünki məktəbdə Rəşid Beybutov. Bu çox möhtəşəm bir şeydir məktəbi, ki, onu təqdim etməyə çalışır. Amma ilk notlardan elə bil ki, mən elə gözləyirdim, elə bildim ki, təqlid olacaq. Heç olmadı, heç olmadı. Səsində də belə qüvvə var. Çox sağ olun. Gəlinə, gəlin səhniyə belə səslər gəlin artıq. Ehtiyacınız var. Mənə səs vermək istəyirsən. Siz lüğətdən hansı sözü ifadə etmək istəyirsiniz hidayətin ünvanına bugün? Mən güclü sözündə dayanacağım. Çox güclü nömrə idi, çox güclü səsin var, özün də bunu bilirsən. Və düşünürəm ki, çox bu nömrəyə mən baxdıqca daha çox baxmaq istəyirdim ki, o insanlar hara tələsir görəsən. Çox gözəl idi, təbrik edirəm. Müzələ xanım, sizi təbrik edirəm. İnsanları bilmirəm, amma əminəm ki, hidayət 4-də 1 finala tələsir. Hidayət, çox sağ olun. Bir qədər sonra burada görüşəcəyik.